Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Öz xalqınıza necə qorxu sala bilərsiniz ki, yeni kapitulyasiya sazişi olmadan Ermənistanın heç bir şansı yoxdur. Konkret AS xəbər verir ki, bu fikirləri Vəkillər Palatasının keçmiş prezidenti Ara Zöhrabyan yazıb. O daha sonra bildirib, necə ola bilərdi ki, minalanmış ərazilərin xəritələri, İrəvandan Zəngəzura gedən əsas yol, təhlükəsli zonalar düşmənə necə verilə bilərdi? Bu iki ildə xalqı müharibəyə hazırlamaq əvəzinə necə sülh gündəmi yarada bilərdi? Münasib fürsət yaranarsa, o artıq daha imtiyazlı strateji imkanlara malik olmaqla yeni müqavilənin şərtlərini də pozacaq. Bir tərəfdən Azərbaycan, digər tərəfdən yerli hakimiyyət bizi psixoloji cəhətdən sındırmağa qərarlıdır. Əziz həmvətənlər, biz birləşmiş gücümüzü və ruhumuzu qiymətləndirməliyik. Azərbaycan Ermənistandan ciddi əks-hücum almayana qədər dayanmayacaq. Bu tezisin doğruluğunu yoxlamaq üçün çox ağıl lazım deyil. Azərbaycan-Ermənistana delimitasiya üzrə ikitərəfli komissiyanın növbəti iclasının oktyabrda keçirilməsini təklif edib. Axaraz xəbər verir ki, bu təklifi Azərbaycan Xarici İşlər Nazirliyi başçısı Ceyhun Bayramov, erməni həmkarı Ararat Mirzoyana ötən gün Cenevrədə baş tutan görüşdə deyib. Delimitasiya olunmamış sərhəddə baş vermiş gərginliyi nəzərə alaraq, delimitasiya üzrə ikitərəfli komissiyanın növbəti iclasının əvvəlcədən razılaşdırıldığı kimi cari ilin noyabr ayında deyil, oktyabr ayında keçirilməsi Azərbaycan tərəfindən təklif olunub, görüşlə bağlı məlumat da bildirilib. Brüssel görüşündən sonra hadisələrin axarına bilərəkdən şüurlu şəkildə mənfi təsirlər yaradılsa da, proseslərin danışıqlar müstəvisinə geri dönməsi vəziyyətin stabilləşdiyindən xəbər verir. Bu stabillik silahların susturulması sükutu informasiya müstəvisində pozuldu. Bunu Milli Aza açıqlamasında politoloq Şəbnəm Həsənova deyib. O bildirib ki, dünyada regionumuz üçün də olduqca taleyüklü hadisələr baş verir. Təəssüflər olsun ki, əlini qolunu bağlaya bildiyimiz Ermənistanın yalan ifraz edən ağzını yuma bilmirik. Şübhəsiz ki, Cenevrə görüşü öncəsi güya Azərbaycan hərbçilərinin ermənilərə qarşı təxribat törətməsi ilə bağlı sosial şəbəkələrdə video materialların yayılmasından söhbət gedir. Nəzərə alsaq ki, Cenevrə görüşünün özü də məhz 31 avqust tarixində Brüsseldə keçirilmiş görüşün nəticəsində Xarici İşlər Nazirlərinə sülh müqaviləsinin mətninin hazırlanması barədə verilmiş tapşırığa uyğun olaraq təşkil edilib. Eyni zamanda 5 maddəlik təklifin özü də Ermənistan tərəfindən də qəbul olunub. Deməli, sülhün əldə olunmasına maniyyə törədən yerdə qalan qüvvələr daxili və xarici erməni revanşistlərlə məhdudlaşmır. Avropa İttifaqına qaz nəql edən interkonnektorun açılışı bu arqumentimizi daha da gücləndirir və əsaslandırır. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kların bütün bu hadisələrin fonunda ona məhz azərbaycanlılara qarşı törədilmiş hərbi cinayətləri əks etdirən bir neçə videonun göndərildiyini, araşdırılmasını və doğrudursa məsuliyyətə cəlb edilməsini vurğulaması da ondan xəbər verir ki, ay ola biləcək bütün ehtimalları hesablayır, vəziyyətə tam nəzarət edir və dərhal cavab verir. Ümumiyyətlə isə heç bir görüşün qərarsız, əhəmiyyətsiz, uğursuz mərhələ, ya nəticə kimi başa düşülməsinin və şərh edilməsinin tərəfdarı deyiləm. Bunlar nəticə deyil, ona doğru gedən yolda mərhələlərdir ki, qlobal miqyasda baş verən hadisələrin regionumuza da təsirinin hər zamankindən daha çox olduğunu nəzərə alaraq, sözsüz ki, hamar olmayacaq. Təbii və süni maniyyələr olub, mövcuddur və olacaq. İstər real, istərsə də obrazlı şəkildə desək, heç bir tərəf birdən-birə təslim olub, silahları, rıçaqları yerə qoymayacaq. Hərbi diplomatik bütün mümkün yollarla nəticəyə biz məcbur etməliyik, edirik də. Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin bəyanatına əsaslansaq, noyabra qədər region tamamilə yeni bir mərhələyə qədəm qoymalıdır. Bu mərhələdə Ermənistan harda və necə olacaq, bu onun seçimidir. Olduqca taleyüklü məsələlər baş verir. Keyfiyyət baxımından yeni münasibətlər sistemindən Ermənistana da pay düşə bilər. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. Zəngəzur dəhlizi isə Ermənistanın həll etmə ya qərar qəbul etmə gücündən asılı olacaq qədər kiçiltməyə çalışıb, mani ola biləcəyini düşündüyü qədər asan, mikro-regional layihə deyil. Bu, böyük güclərin marağındadır və onlardan verilən mesajların da heç biri Ermənistanın maraqlarına deyil, öz maraqlarına xidmət edir. Bu maraqlar da regionun aparıcı dövləti kimi ilk növbədə Azərbaycanla uzlaşdırılır. Prezident İlham Əliyev mega layihələrin təşəbbüskarı və icraçısı olduğu üçün etimad qazanan və dünya miqyasında təqdir və təşəkkür edilən bir lider olduğundan maraqlarımız cılız maraqlara deyil, böyük hədəflərə fokuslanıb.
İllik balansında sanki pozulması üçün Ermənistana və onun lobbisinə böyük bir fürsət yarattı. Azərbaycanın işğalçı bir dövlətlə müttəfiqlik sənədlərinə imza atmasını Qərbdə xeyrinə işlətməyə çalışan Ermənistan Bakının Avropa İttifaqı ilə münasibətlərini pozmağa nə qədər cəhd göstərsə də, buna nail ola bilmədi. Bu sınaqdan üzü ağ çıxan Azərbaycana qarşı diplomatik və informasiya hücumları səngimək bilmir. Kifayət qədər mürəkkəb geosiyasi situasiya yaranıb. Həm Qərbi, həm Hindistanı əleyhimizə çevirməyə çalışan Ermənistan Azərbaycanı fəlakətlə qarşı-qarşıya qoymaq niyyətində olsa da, rəsmi Bakının da öz planları var. Prezident İlham Əliyevin Avropada çox önəmli qaz layihələrinin açılışında, iştiraki məqamında və Ceyhun Bayramovla Ararat Mirzoyan arasında Cenevrədə sülh danışıqları istiqamətində gözlənilən vacib görüşün keçirildiyi bir vaxtda ortaya çıxan məlum video materialdan da belə anlaşıldı ki, Azərbaycanın daxilində və xaricində bir qrup düşmən və satqın qruplar proseslərə mani olmaq üçün ciddi səylə çalışırlar. Belə nəticə çıxarmaq olar ki, Ermənistan tərəfi danışıqlara mani olmaq, sülh danışıqları üçün münbit şəraitin mövcud olmadığını göstərməyə çalışdı. Amma güya Azərbaycan hərbiçilərinin erməni əsirləri güllələməsi ilə bağlı videosunda kifayət qədər şübhəli məqamlara rast gəlindiyi kimi açıq suallar da az deyil. Məsələ ilə bağlı Azərbaycan Respublikasının Baş Prokurorluğunda araşdırmalara başlanılsa belə, videonun fake olması ilə bağlı ciddi arqumentlər mövcuddur. Belə bir önəmli hadisələrin baş verdiyi zamanda sözü gedən kadrların yayılması deməyə əsas yaradır ki, həmin görüntülər təxribatdan başqa bir şey deyil. Demək ki, Azərbaycana qarşı təkcə silah-sursat yolu ilə silahlanaraq ciddi təxribatlara hazırlıq görülmür. Eyni zamanda bu cür saxta dezoməlumatlarla da düşmən əli rəsmi Bakının danışıqlar masasında əlini zəiflətmək barədə müəyyən plan tərtib edilib. Azərbaycan və region üçün çox önəmli hadisələrin baş tutmasına bir neçə saat qalmış, o videonun ortaya çıxması və video ətrafında daxildə və xaricdə aparılan kampaniyalar, eləcə də digər nüanslar yenidən Bakıya qarşı daxildəki satqın dəstənin erməni tezisləri əsasında fəaliyyətlərini var gücləri ilə davam etdirdiklərini nümayiş etdirdi. Əslində bu kadrlardan sonra ictimai qınaq lobbiçiliyini aparanlar Ermənistanın bu məqsədinə xidmət etməkdən başqa bir iş görmədilər. Çünki ondan qat-qat dəhşətli görüntüləri olan, Azərbaycan əskərinə qarşı müharibə cinayətləri olan kadrlar qala-qala, düşmən tərəfin dəyirmanına su tökmək üçün saxta görüntüləri paylaşmağa başqa ad vermək mümkün deyil. Belə nəticə çıxara bilərik ki, Ermənistan eyni zamanda Qərb ölkələrindəki erməni lobbisi bütün vasitələrlə Azərbaycanın təcavüzkar obrazını formalaşdırmaq istiqamətində səylərini gücləndirib. Ermənistan tərəfi ilk növbədə belə bir məkirli plan tərtib etməklə, Azərbaycanın 44 günlük müharibədən sonra bölgədə yaratdığı yeni geosiyasi reallığı dəyişmək, postkonflikt mərhələsində rəsmi Bakının əlini daha da gücləndirdiyi üç tərəfli razılaşmaları arxa plana keçirməyi qarşısına məqsəd qoyub. Nəticədə isə Avropa və Okeanın o tayındakı rəsmi strukturlarda Azərbaycana qarşı təzyiq xarakteri daşıyan qərarların qəbul edilməsi, sanksiyalar məsələsinin gündəmə gətirilməsi yolu ilə rəsmi Bakını təklif etdiyi 5 maddəlik sülh paketini mümkün qədər xeyirlərinə olmaqla xeyli dərəcədə yumşaltmaq haqda düşünürlər. Ona görə ki, bütün bu hədəflərə nail olmaq üçün ermənilərə, eləcə də onların işğalçı siyasətini istər geridə qalan 30 il ərzində, istərsə də indi dəstəkləyən havadarlarına Ermənistanın mövqeyindən çıxış etmələri üçün əsaslar hazırlamaq lazımdır. Videonun yayılmasında çox qısa zamanda erməni mediasının siyasətçilərinin, fəallarının canfəşanlıq etməyə başlaması, Azərbaycandakı əlaltılarının Gəncəbərdə, tərtər kaset bombalardan atəşə tutulanda, günahsız körpələr həlak olanda, valideynlərini itirəndə varlıqları ilə yoxluqları bilinməyən bəzi sosial şəbəkə aktivistlərinin də eyni anda ermənilərin səsinə səs vermələri, Azərbaycanı dünya qarşısında çətin vəziyyətə salmaq deyilən əsası yaratmaq üçün bir tərtib idi. Bu məsələdə xüsusilə də Qərb siyasətçilərinin məsələdən bu qədər tez agah olub, təbliğata başlaması videonun əslində çox öncədən məhz ermənilər tərəfindən hazırlandığını sübut edən növbəti vacib detaldır. Əslində ermənilərin bu cür səhnəcigərini biz 2-ci Qarabağ müharibəsinin gedişi zamanında bir neçə dəfə şahid olduq. Belə başa düşmək olar ki, Ermənistan ən təhlükəli silahı olan iftira, yalan, dezinformasiya, qarayaxma siyasətini bu dəfə Qərbdəki bütün həmdaşları ilə həmrəy şəkildə işə salaraq Bakını vurmaqda çox israrlıdır. Amma sən saydığını say, gör Azərbaycan səndən hansı hesabı soracaq.